ATV Sərdam edir, hörmətli tamaşaçılar, efirimizə yenicə qoşulanların sabahları xeyirli, uğurlu olsun deyirik. Sağlam yaşamağın əsas şərtlərindən biri də ziyanlı vərdişlərdən uzaq durmaqdır. Onların ən dəhşətlisi isə əlbəttə ki, tütündür. Tütünün insan orqanizminə və ətraf mühitə vurduğu ziyanları saymaqla qurtarmaz. Bu zərərdən qurtulmanın başlıca yolu isə cəmiyyətin öz mübarizəsidir. Artıq İctimai Səhiyyə və İslahatlar Mərkəzi Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycan nümayəndələri ilə birlikdə tütündən Tonight mobil əlavəsini hazırlayıb. Mərkəzin şöbə müdiri Laura Quliyeva deyir ki, bu mobil əlavəni yükləməklə siqareti tərgitmək istəyən insanlar öz suallarına cavab tapacaqlar. Bu mobil əlavəni yükləməklə insanlar çox rahat bir şəkildə həm tütün çəkmənin zərərli təsiri barədə ətraflı məlumat əldə edəcəklər, həm də bu tütün çəkmədən necə xilas olaq. Bax, bununla bağlı addım-addım fəal bir növ özlərini bu istiqamətə kökləmiş olacaqlar. Fəal təbliğatın şahidi olacaqlar və özləri də çox asanlıqla tütün çəkmədən imtina edəcəklər. Və addım-addım tütün çəkmədən imtina etmək tövsiyə olunur bu mobil əlavədə. Və insanlar həm də məlumat əldə edirlər ki, tütün çəkmədən imtina etdikdə müəyyən bir müddətdən sonra onların orqanizmində artıq hansı müsbət dəyişikliklər baş verir. Bax, bu baxımdan biz insanlara tövsiyə edirik ki, həmin mobil əlavəni öz telefonlarına yükləsinlər və tütün çəkmədən vaxtında xilas olsunlar.